Hörmətli kanal 13 izləyiciləri, şəhər sakinləri arasında belə bir sorğu keçirmək istəyirik. Görək onlar öz ərazilərindən seçilmiş deputatı tanıyırlar. Ərazinizdən seçilən deputat tanıyırsınız mı? Səs vermişsiniz deputata? Deputat seçilən, yox? Məni yazmayın lan. Yox, heç vaxtı vermiyorum. Verməmişsiniz. Vapir, çox vaxtı gətirmirlər. Zvişeniyə nə deyirlər? Aha, kağız yəni. Hə, kağız gətirmirlər, çox vaxtı gətirmirlər. Əldə iştirak edəməmişsiniz, bilmirsiniz də deputat kimdir. Ay, yani. Sağ ol, hə, gətirmirlər. İndi seçilən bilmirsiniz, ərazinizdən kimdir. Yox. Deputat xeyir. Yəni, belə çıxır ki, səs də verməmişsiniz. Səs? Səs də verməmişik. Və nə əcəb, yəni... Seçkilərdə səs vermək. Hə, seçkilərdə, deputat seçir. Hələ ki... Təəssüf ki, hələ seçkilər olmuyor da səs vermək üçün. 2015-də olmuşdur. Əvvəl olub, 2015-də bəllidir. Onda səs vermişdiniz mi? Xeyr, verməmişəm. Səs verənlərin səbəb yəni ki, bilmək siz nə görə səs verdilər. Səs vermək odur ki, yəni ki, onların qeydiyyatda düşmək üçün də səs vermək odur. Yox, bilirəm. Yəni, mən belə başqa bir şey nəzərə tuturdum. Yəni, tutaq ki, siz hansı səbəbdən səs vermirsiniz? Nə görə səs verim? Kimə səs verim? Prezidentə mi səs vermək? Yox, deputata. Deputatın, deputat prezident mi olmaq istəyir? Yox, yəni parlamentdə sizi təmsil edəmək üçün. Xeyr, elə bir hələ seçkilər olmamış ki, səs verək. Yəni 2015-də olmuşdur öncə. Ola bilər, hələ olubdur, əvvəl olub. Əvvəl yəni. Olub, bəli. Hansızlıqdan, yəni ki, deputat deputatı da, deputatın aylıq maaşı gəliri 1000 manat, 1500 manatdır. O deputatlığın, onsuz da deputatlığını hamı bilir. O səs verməsinin ona nə önəmi var ki, onsuz da deputat. Bəli, elə çıxır ki, seçkilərdə, seçkilərdə iştirak edib, o deputatdır, deputatdır. Vergilər departamenti var, deputat vergilər departamentdə işləməlidir. Ona görə bəlkə seçkilər olubdur ki, yəni... Yox, ayrı bir şeydir. Yəni, parlamentdə oturan deputatlar, yəni 125 deputat var bizdə. Onlar, yəni, insanların... Siz jurnalist kimi maraqlanırsınızsa, yəni jurnalist kimi var elə bir, əvvəl olubdur. Jurnalistlər də seçki kimi saymaq olar. Onlar da seçmək olar jurnalist olaraq. Mükafatlandırmaq da olar jurnalistləri. Ola bilər. Biri səndə var, tanıyıram. Əmə heç dilim də gəlmir deyəm ki, kimdir. Nəyə görə? Bax, onsuz da ora mən dediyimin hamısını dəqiq yazan yoxdur. O deputat mənə verir. Bax, sual verirəm, mən verməsən cavab verir. Nə verir mənə? Mənə heç nə vermir. Bir mənə yox. Deputat hamısı özü üçün, özlərinə gün ağlayırlar. Yəni, indiyənə kimi tutaq ki, hansısa bir problemimizi yazıb ona, məsələn, deputatınıza bildirirsiniz mi? Yazıb deyəndə ona, o alıb mənim, gəlib dərdimə şərik olacaqmı? Bax, buna da sual verirəm, bu sual da sən mənə cavab verin. Yaxşı, onda bir sual da verim, ondan sonra mən sizə sual cavab verəcəm. Məsələn, ərazinizdən seçilən deputata səs vermişsinizmi? Açığı yox, heç verməyəcəm də. Mənim səsimi verdim, vermədim. Onu kimdir orada axtaran? Onsuz da orada kim istəyir, onu da seçirlər qardaş. Bəlkə yalandı bu da. Bizim deputatı, 6-cı dəfə məncə Əhmədov idi, Nərimanov rayonundan biz seçmişik. Yəni bu il seçiləni deyirsiniz? Yox, axırıncı. Axırıncıda 2015-də seçilər. Əhmədov kim? Əli Əhmədov da, bizim indi başnaziri mabinidir. Hə, yəni Nərimanovdan deputat olsun. Bəli, bəli. O bizə tez-tez gəlir, gedirdi. İndi yox. İndi gəlmir. Yox, indi başı qarşıb da, dövlət işçisidir. Yəni, bir şey də soruşum. İndi nə kimi müraciət eləmişsiniz mi ona? Yox, ehtiyac olmuyor. Yəni, nəyinəsə bağlı? Yox. Düzdür, problemlər var, amma uzun məsələdir. Ona görə müraciət eləmirik. Səs vermişsiniz yoxsa? Mən heç kəs səs verməmişəm, vermərəm. Zarı seçilir də, nə ümumiyyət? Yox. Yəni, səs vermədiniz? Yox. Tanımıram. Ümumiyyə, hansı rayonlarsın? Xəzər rayonu. Xəzər rayonu. Xəzər rayonu deputat tanımışsın? Yox. Təşəkkür edin. Çox sağ ol. Deputat da mənə tanımır da. Təbii ki. Deputatınızı tanıyırsınız mı? Valla, belə desək, yox. Yox. Kimə səs vermişsiniz, kimi seçmişsiniz, bilmirsiniz? Yox, yox, valla, tanımıram. Çünki ona görə tanımıram ki, deputat vaxtı-vaxtında rayonlara gəlmir. Gəlməyəndən sonra da biz də kimə müraciət eləməliyik? Yəni, dərdim istəyirəmdir onda da heç müraciət eləməyə adam tapıram. Yəni, səs də verməmişsiniz də, belə çıxır? Səs vermişik. Hə, səs vermişik. Amma bilmirəm, daha
savaşsız adamım bilmirəm ki kimi səs vermişəm. İndi bir nüans belə var da. Yəni səs verdiyiniz deputata indi yenə kimi nəsə bir probleminizlə bağlı nəsə yazmısınızmı? Yəni nəsə tələb eləmisinizmi? Vallahi tələb eləmək budur ki mən yox. Tələb eləməmişəm. Heç nə tələb eləməmişəm. Çünki işsizlik o qədər başımızı böyüdür ki heç bilmirik ki başımıza hara gedəcək. İşsizliklə əlaqədar və işsizlikdir. Ona görə də heç deputata nə deyəmirəm, deputata deyəcəm ki, mənə iş verir. Amma haqqınız da deyə bilərsiniz ki, işsizlik problemlərindən qalmışsınız. Bir ilə ki, işsizlikdir, məsələ, iş yoxdur. Belə.